Əməkdar artist Dilara Əliyeva, həyat yoldaşı, Soy Production rəhbəri Oktay Əliyevin vəfatından sonra ilk dəfə efirə çıxıb. Sferas xəbər verir ki, aktrisa aparıcısı olduğu Söhbət Var verilişində mərhum həyat yoldaşı barədə danışıb. O, Oktay Əliyevin ən böyük arzusunu dilə gətirib. Oktayın ən böyük arzusu İrəvana getmək idi. Ömür vəfa etsəydi, heç olmasa bir dəfə qismətlə yazılsaydı, İrəvana gedib məhlillərini baş çəksəydi, bu onun üçün ən böyük xoşbəxtlik olardı. İnsan nə qədər yurt həsrəti ilə yaşaya bilər. Oktayda o böyük yurt həsrəti var idi. Oktay heç vaxt ağlamazdı. Çox möhkəm insan idi. Ömründə bir dəfə onun ağladığını gördüm. İrəvandakı məhlillərinin videosunu çəkib göstərdiklərində Oktay əlini başına tutmuşdu. Gözündən yaş axırdı.